Salam əziz dostlar. Hər vaxtınız xeyir olsun. Bu gün Allah Taala'nın mənim üçün saçdığı o nurdan istəyirəm sizin də üzərinizə yayam. Allah Taala qoy həmişə nə arzular edirsiniz, siz onlara çatdırsın. Evlatlarınızın, nəvə nəticələrinizlə, ürəyiniz istəyənlərlə həmişə xoş xəbərləri ilə, xoş arzuları ilə yaşayasınız. Həyatdır. İnsan gəldi gedər. Daimi heç nə olan deyil bu dünyada. Ona görə itirməyin vaxtınızı, imkan alandan olana, nə bilim, açın ürəyinizi dostlar üçün, qardaşlar üçün, sizi başa düşən insanlar üçün. Bu lazımdır, hər birimizə lazımdır. İnsanlığımızı qorumağımız lazımdır. Allah şeytan əməllərindən hər kəs uzaq eləsin. Şeytan hər zaman izləyir səni. Var dövlət göstərib gözləyir səni. İnsanlığı qoru. Sən yaşa ol. Sən yaşa ol. Thank you.
Allah sabahlar ayeller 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 odalardadır. Ay bile parlak sabahlarım güneşli günüm. Sıldırım gayalını, turaslı tüm, turaslı tüm, turaslı tüm. Ey benim eller haray salan şeyda bülbül. Şeyim senetimi ay odalarda, dır ay odalarda, dır ay odalarda, dır. Sabahlarım güneşli günüm, sıldırım gayalı turaşlı çölüm, ellere haray salan şeyda bülbülüm, şiirim senetim o dağlardadır. Heyyam yaşıl biveli bağlar, herden bir görünen dumanlı dağlar, kaçak kerem kimi Ömer doğullar, Gülmemek kimi güclü pehlavanlar o dağlardadır, o dağlardadır.